Hər kəsə salam. Bu gün mən sizlərə 6-cı sinif ingilis dili bölmə 5, dərs 4-ün izahını verəcəm. Gəlin dərslə yaxından tanış olaq. Unit 5 Countries and People, Lesson 4 British Way of Life. Bölmə 5, bölmə 5 ölkələr və xalqlar mövzusu, dərs 4-də həyatın Britaniya yolu. So, so, you are going to make up dialogues. Siz bu dərsdə dialoqlar qura biləcəksiniz. You are going to speak about behavioral rules. Siz bu dərsdə qaydalarla davranış qaydaları haqqında danışmaq öyrənəcəksiniz. You are going to discuss tradition in your country. Siz bu dərsdə ölkənizin adətlərini təsvir edə biləcəksiniz. Əvvəlcə yeni sözlərimizə nəzər salaq. Word box ə söz qutusuna to be polite nəzakətli olmaq to stare gözünüzü zilliyib baxmaq to behave davranmaq to shake yelləmək silkləmək manner tərz üsul eh public ictimai to be proud of fəxr etmək strong güclü how do english people follow their traditions ingilis xalqı adət-ərlərini necə yerinə yetirir How do English people behave in public? İctimaiyyətdə ingilis xalqı necə davranır? Why is it important to follow traditions? Nəyə görə adətləri yerinə yetirmək vacibdir? Dialoqa baxırıq. Make up your own dialogue using the expressions. Verilmiş ifadələrdən istifadə edərək özünüz dialoq yaradacaqsınız. Misal üçün oxuyaq. Can I have tea? Çay ala bilərəm? Ha, would you like your tea with milk or lemon? Siz çayınızı necə xoşlayırsınız? Südlü yoxsa limonlu? With milk, please. Südlü zəhmət olmasa. İkincidə, oops, I'm sorry. I didn't see you. Oy, təəssüf eləyirəm, mən sizi görmədim. That's okay. Don't worry. Can you help me? Hər şey yaxşıdır, narahat olmayın. Siz mənə kömək edə bilərsiniz? With great pleasure. Böyük məmnuniyyətlə. Everyday expressions gündəlik iş, işlənən ifadələr. We're great pleasure böyük məmnuniyyətlə. I'm sorry təəssüf edirəm. Don't worry narahat olmayın. 2 nömrəli e, çalışmaya baxaq. Read and put questions. Oxuyun və suallar qoyun. Excuse me bağışlayın ifadəsi. If someone stands on your way, he says excuse me and they will move out of your way. Əgər biri sənin yolunun üzərində dayanırsa, O deyir, e, sən birini, bir, birinin yolunun üzərində dayanmısansaz, o deyir, bağışlayın və sonra onlar sənin e, yolundan çəkiləcəklər. Say sorry. E, Təəssüf edirəm, üzr istəyirəm deyin. If you do something wrong, say sorry. Əgər e, birindən birinə yanlış edirsənsə, nə isə o zaman üzr istəyirsən. Don't ask lady her age. Qadından yaş soruşmayın. It is rude to ask about her age. E, bu kimdən isə yaşını soruşmaq kəbuddluqdur. Rude kəbuddluq demək, kəbudd olmaq deməkdir. Cover your mouth. Ağzınızı örtün. When yawning or coughing, they always cover their mouth with a hand. E, onlar hər zaman asqıranda və ya öskürəndə əllərini ağızlarına tuturlar. Don't greet pre, greet people with a kiss. İnsanlarla öpüşüb görüşməyin. People don't greet each other with a kiss. İnsanlar e, bir-birləri ilə öpüşüb görüşmürlər. They only kiss people who are close friends and relatives. Onlar yalnız ən yaxın dostlar və qohumlar ilə görüşürlər, öpüşüb görüşürlər. Please and thank you. Zəhmət olmasa və təşəkkür edirəm sözləri. It is a good manner to say please and thank you. Çox yaxşı tərzdir. Zəhmət olmasa və təşəkkür edirəm demək çox yaxşı üsuldur. It is impolite if you don't do it. Əgər sən bunu istifadə etmirsənsə, bu nəzakətsizlikdir. Smile gülümsmək. A smiling face is a welcoming face. Gülümseyən üz Hoş geldin üzüdür. Yəni hər zaman mehriban, səmimi olmağını göstərir. Shake hands, e, deməli əl yelləyin. El sallayın. When you greet someone, shake your right hands. Siz biri ilə görüşəndə sağ əlinizi yelləyərək salam verirsiniz. Don't pick up your nose in public. İctimai yerdə burnunuzu e, çəkməyin, burnu silməyin o mənada deyil. They use a handkerchief to pick nose. Onlar e, burun təmizləmək üçün dəsmaldan istifadə edirlər. Don't stare, gözünüzü iliyib baxma. It is impolite to stare at anyone in public. İctimai yerdə kiməsə gözünüzü iliyib baxmaq nəzakətsizlikdir. 3 nömrəliyə baxırıq. Read and children nouns, adjectives and verb phrases. Deməli, oxuyun və isimləri, sifətləri və fel sözlərini seçirik. 3-cü. Read: Great Britain traditions are around 400s of years. Britaniya adətləri e, 100 illərdir ki, davam edir. British traditions are famous all over the world. Britaniya adətləri dünya bütün dünyada məşhurdur. When people thinking of Great Britain, they often think of drinking tea, eating fish and chips, wearing bowler hats and reading newspapers. E, Britaniya xalqının fikirləşəndə, e, Britaniya fikirləşəndə, deməli onlar e, çay, onların çay içməsini, e, sonra balıq və chipsi yemələrini və nə e, e, deməli kasaya bənzər papaqlar geyinməsini və qəzet oxumalarını fikirləşirsən. Britaniya dedikdə, yəni onları fikirləşirsən. But the British also have tradition of sport, music and food. Ancaq bununla yanaşı həmçinin Britaniyanın idman adətləri, musiqi və qida adətləri də var. They are proud of their traditions. Onlar adətləri ilə fəxr edirlər. British traditions Britaniya adətləri. A variantı. The British are great tea drinking nations. Britaniyalıların milli çay içmə ə, vaxtları var. Every day they drink ə, deməli 160, 165 million cups. Hər gün onlar 165 milyon fincan çay içirlər. Most people like their tea strong and dark but with milk. İnsanların çoxu e, güclü və e, tünd çayı e, içirlər, ancaq südlü. Sud ilə içirlər. B də fish and chips is the classic English takeaway food. Balıq və chipsi İngilis e, ərzaqlarında klassik yerdə dayanır and it's a traditional national food of England. Və o İngiltərənin milli e, adətlərindəndir. qidasıdır, milli qidasıdır. Sending greeting cards is popular in Great in Britain. Britaniyada dəvətnama göndərmək məşhurdur açıqca göndərmək. These are birthday cards, congratulations cards and cards for special days. Bu ad günü kartları, təbrik kartları və xüsusi günlərin kartları, dəvə açığıcları ola bilər. The British send them during the year on Christmas, Valentine's Days, Easter, Mother's Days, following. Britaniyalılar onları əsasən il boyunda bütün bayramlarda, əsas bayramlarda, məsələn Valentind günüdür, Yeni Milad bayramıdır, Analar günüdür, Halloween-dir və s. bayramlarda göndərirlər. In English, homes the traditional fireplace is always in the center of the room. İngilis evlərinin adəti olaraq otaqlarının mərkəzində adət olaraq divar sobası yerləşdirirlər, həmişə var. People like to sit around the fire in the evenings. İnsanlar axşamlar həmin ocaq kənarında ailəşməyi xoşlayırlar. There is a clock and some family photos above the fireplace. Divar sobasının üzərində saat və e, ailə bir neçə ailə şəkilləri olur. Answer questions suallara cavab verək. E, what tradition do the British have? Britaniyalıların hansı adətləri var? deyə bilərik. British have drinking tea, eating fish, chips, wearing bowler, reading newspaper. 1-ci mətndə burada onlar haqqında verilib. Baxıb yaza bilərsiniz. 2-ci də how do they drink tea? Onlar çayı necə içirlər? deyə bilərik. They drink tea with milk. Onlar çayı süd ilə içirlər. Yenə də o mətnimizdə o suala cavab var. 3-cü When do they send greeting cards to each other? Onlar nə zaman bir-birlərinə e, kartlar göndərirlər? Cavab verə bilərik. They send greeting cards to each other. On birthday, ad günlərində, special days, holidays C variantında həmin suala cavab var. 4-cü e, sual. What are the popular holidays in England? İngiltərədə hansı məşhur e, bayramlar var? Deyə bilərik, cavab verə bilərik Christmasdır, Valentine's Daydır, Mother's Daydır, Halloween'dır, Easter'dır və s. 5-ci də e, What does the English traditionally having the living room? Onların adəti olaraq qonaq evlərində hər zaman nə olur? Axırıncı D variantında dedilər. In English homes the traditional fireplace is always in the center of the living room. Qonaq otaqların mərkəzində əsasən divar sobası olur. Digər 5 e, nömrəli çalışmağa baxırıq. Burada biri fərqlidir. Aha, bunları üzərində qeyd edək. 1. holiday bayram, festival bayram, tədbir, car maşın, contest müsabiqə, custom adət ənənə. Burada fərqli car maşındır. İkincidə flag bayraq, language dil, country ölkə, capital paytaq, tree ağac. Buların hamısı ölkəyə aidd, amma tree ağac fərqlidir. Üçüncü hat papaq, drink içmək, eat yemək, wear geyinmək, rise qalxmaq. Deməli, burada hat isimdir, ancaq o birlərlər feildir hamısı. Ona görə fərqli hat papaq sözüdür. 4-cüdə great böyük, əla, popular, məşhur, traditional, adəti, e, milli, daha traditional, e, local, yerli, candle sham. Onların hamısı sifətdir, ancaq candle isimdir. Fərqli oldu. 6 nömrəli çalışmaya baxırıq. E, Deməli, write an interview sheet about David Beckham using wh questions. VHQ suallarından istifadə edərək e, suallar soruşun deyir, intervyu haqqında yaz, intervyu yazın. My name is David, mənim adım Daviddir. Was e, I was born in England. Mən İngiltərədə anadan olmuşam. May, e, deməli oxuyaq bütöv şəkildə. I was born in England, May 2nd, e, 1975. Mən 1975-ci il mayın 2-də ikisində İngiltərədə anadan olmuşam. I'm a famous English football player. Mən məşhur İngilis futbol oyunçusuyam. My wife's name is Victoria. Mənim arvadımın adı Viktoriadır. She's a member of band Spice Girls. O Spice Girls e, orkestrasının, yəni qrupunun üzvüdür. I have three sons and a daughter. Mənim 3 oğlum və 1 qızım var. I played in Manchester United and Real Madrid. Mən Manchester United və Real Madriddə oynayırdım. İndi sual soruşuruq, ona aid olan suallar soruşuruq. Birincisi, özləri veriblər. Hi David, what's your job? Sonra cavab verə bilərik, sual verə bilərik. Və eh Where are you? born where, was, where were you born? Sən harda anadan olmusan? 3-cü də sual verərik family ailəsi. Ə e, haləsi haqqında sual, sual soruşa bilərlər ki, məsələ how many people e, do you have in your family? Sənin ailəndə neçə e, insan var? Və ya e, sonra soruşa bilər children uşaqlarını. How many children do you have? Sənin neçə övladın var? bu formada soruşa bilərik. E, sonra deyə bilərlər ki, which teams e, which teams do you play? E, sən hansı did you play? Orada keçmiş zaman verdiyinə görə which teams did you play? Sən hansı komandalarda oynuyurdun. Bu formada suallar verə soruşa bilərsiniz. Deməli, e, ikinci uyğun e, bir də bir daha təkrar deyim. E, Demə ikinci də ad gününü soruşur ki, doğum vaxtın nə? Harda anadan olmusan? Harda anadan olmusan deyəndə e, cavab verə bilərik ki, wherever wherever you born. Sən harada anadan olmusan? When were you born? Sən nə zaman ananadan olmusan? Deməkdir. E, sonra family ailəsi haqqında da yenə də e, qeyd etdik. Deyə bilərik ki, how many people do you Do you have in your family? Sənin ailəndə neçə adam var? Sonra uşaqlarını. How many children do you have? Sənin neçə uşağın var? Which teams do did you played? Which teams did you play? Hansı komandalarda play oynamısan? İkinci nömrəli çalışmada make a poster of your country's traditions and famous people. Əlkəninin e, adətləri və məşhur insanları haqqında posteri açıqca hazırla. E, bu haqqında da self-evolution questions özünü yoxlama suallarından da cavab verirsiniz. What is the best tradition in Great Britain? Britaniyada ən yaxşı adət hansıdır? How do you follow your tradition? Sən adətlərini necə yerinə yetirirsən? What interesting facts did you learn? Hansı maraqlı faktları öyrəndin? Bu haqqında da oxuyursunuz. Remember and follow. Xatırlayın və yerinə yetirin. Get to know all facts of your own country. Öz ölkən haqqında çoxlu məlumatlar əldə et, make a travel to famous places məşhur yerləri səyahət et, follow your country's traditions öz Ad, ölkənin adətlərini yerinə yetir, learn different tradition and cultures müxtəlif adətlər və ə, ənənələr öyrən, respect each other's culture cultures and traditions Digər ölkə mədəniyyətlə, başqa ölkələrin mədəniyyətlərinə və adətlərinə hörmət et. Bu günlük dərsimizdə bu qədər. Sağ olun. Növbəti dərslərdə görüşənədək.